Salam. Qismət bugün biz İskandinav ədəbiyyatından növbəti qəramat, bədbinliklə dolu, amma eyni zamanda da bir ədəbi səs kimi, yazıcı kimi kifayət qədər tanınmış Danimarkanın uzun illər bir nömrəli yazıcısı hesab edilən Hans Christian Andersen'la bərabər Tove Ditlevsen'lə danışacağıq. Bizim bəxtimizə yenə avtobiyoqrafiya düşdü. Mən orada fikirləşirəm ki, ana deyəsəm bütün tərcümə əməliyyatları məxsusi seçilməli avtobiyoqrafik, depressiv, komplektiv personajlarla dolu Evet. Peki Amma- İskandinaviya bədbinliyi miskini. Vallahi onu sən yaşamışsan, sən bilirsən. Qaranlıq, saat 3-də hava qaralı, İşte qaranlıq. 4-də hava qaralı, 21 fəslində, 21 dövründə hava 3-də qaralı. Hərə çəkilir öz evinə. Və sən o mühiti təsəvvür et, orada insan nə yarada bilər? Daha çox ona görə depressiv olması bu ilə bağlıdır. Keçək əsərə deməli necə? Tove Ditlevsen Kopenhagen trilogiyası adını belədir. Uşaqlıq, gənclik və üçüncüsü asıllıq, evlilik belə tərcümə olunur. Mənim diqqətimi ondan çəkdi ki, birincisi bu Penguin Classics seriyasına düşür. 67-71-ci illər səhv etmirəmsə, əsər yazıldığı illərdir, amma biraz şöhrət qazanması, dünyada dillərə tərcümə olması yaxın tarixdə təsadüf edir. Tove Ditlevsen şairdir, o mənada mənə də biraz doğru, yəni onu oxumaq. Başlanğıcından elə məsələn o birinci uşaqlıqdan başlayanda birinci başlayır ki, səhərlərdə ümid var idi. O ümid anamın toxuna bilmədiyin qara saçlarının parıltısındaydı. Bildiyimiz o klassik ağır nəsildən daha çox böyle şeirə yaxın, poetik bir şeylə başlayır. Məsələn, Tove Ditlevsenin özünün həyatını, bioqrafiyasını oxumasan belə, artıq əsərlə tanış olduğu hissləri seyirsən ki, bunu yazan adam və istirablar çəkmir, depressiv, kompulsiv, bir tipdir. Yəni o artıq mətndən hiss olunur. Məsələn, nədə hiss olunur? Tutaq ki, uşaqlıq həmişə ədəbiyyatda daha çox belə bir xoşbəxt cənnət kimi təsəvvür olunur da. O Tove Ditlevsen təsəvvür edir, uşaqlıq cənnət deyil. Qaçıb başını qısalmaq istədiyi yer bilir. Onun böyüdüyü yer də elədir. Kopenhagen Universiteti bu məsələdə böyüdü. Həmin yer daha çox işçi, fəhlə ailənin ehtiyacı içində olan, istədiyini tapa bilməyən, belə deyək də. Yəni uşaqları belə həmin dövrdə Kopenhagen o Danimarkanın özü, Norveçin özü heç də indiki kimi rifah cəmiyyəti olmuyor. Yəni Norveçin özü 66-67-ci ildə neft tapılandan sonra Kopenhagen'də həmçinin işsizlər ordusu olan bir yer olub. İşsizlər, ondan sonra cinayətkarlar, yoxsullar, Kriminal çox olur. kriminal çox. İsmət, çox yaxşı başlanğıc oldun sən bu söhbətə. Deməli, əsas iki yerə toxundun. Bir əsərlərin adına. Tərcümə zamanı mən seçdim üçüncü əsərin adını Sən asıllıq edin evlilik. Evlilik. Sən fikir ver deməli. Danimarka dilində əsərin üçüncünün adı Giftdir. Nə demək? Gift iki məna verir. Bir mənası evlilikdir lüğətdə, bir mənası zəhərdir. Yəni bu həm də onu deməkdir ki, onun evliliyi də zəhər kimi keçir. Bizim klassik ədəbiyyatda da var şey. Məsələn, eşq sözü kök etibarilə aşaka kökündəndir. Aşakanın özünə sarmaşıq. Sarmaşıq o zəhər kimi ayılan bir asıllıq yaradar. Əsərin məşhurlaşması. Deməli, əsər yazılıb 67-71-ci ildə, ilk yazılıb uşaqlıq, sonra gənclik dövrü, sonra 2 il kimi fasilə verilir. 71-ci ildə yazılıb evliliyi. Yəni Danimarkanın özündə şair kimi tanınmış idi, şair kimi qəbul olunurdu, əsərləri yüksək tirajla buraxılırdı, oxucu kütləsi böyük idi. Amma bu Kopenhagen trilogiyası heç də bestsellerə çevrilmədi, heç də insanlar hərflərini bəzəmədi. Amma mən indi səndən onu soruşacağam, sən daha yaxşı bilərsən. Bir əsərin, bir kitabın dirilməsi, bir kitabın məşhurlaşması, onun taleyində nədir o var? Məsələn, 2011-ci ildə əsər birdən-birə nəşr tərcümə olundu ingilis dilinə. Əsərin taleyi proqnoz vermək çətindir. Orada yine təsadüf, şans da var. Amma arxasında görünür bir məqsədyönlü mədəniyyət siyasəti də var da. Şans daha çox onun populyarlığının öz ölkəsində təzədən kəşf olunması ola bilər. Amma öz ölkəsinin sənədlərindən kənara çıxırsa, orada şansla bağlıdır da, bu da strategiya. 27-dir. Əvvəl saatda. O şansla 27-dir olma. İsmət, Kopenhagen trilogiyası əslində deməli bu sonradan verilən addır. Ayrı-ayrı əsərləri. Üstəlik əsərlərdə başdan ayağa bir Danimarka qadınını yazmaq istəyən, nəşr olmaq istəyən, öz ayağı üstə qalmaq istəyən, ad qoymaq istəyən, icazə versən hiyləgər bir Danimarka qadın. Hiyləgər, onu da deyəcəm deyə görə hiyləgər. Təsəvvür gətir ki, bu qadının 4 evliliyi olub. Bu qadın hər bir evliliyini bir məqsədlə. İlk evliliyi Viggo F adlı redaktor. Və bu deməli əsərləri yazıb, çap olunmuyor, nəşr olunmuyor.
kasıb bir məhəllədə qalan, ata-ana da dəstək verir. Neçə yaşında baş verir bu? Bəli, 20 yaş. 20 yaşı. Özündən yaşlı bir nəfər. Özündən 30 yaş böyük, özü impotent. Onda mən fikrimi geri götürürəm. Şans deyil. Yəni ilə gəldik. Özündən 30 yaş böyük, impotent və əsərləri çap etməyə qadir bir şəxsin ailə həyatıdır və necə qurur? Bu kitabda deməli hər bir şey detallarına kimi yazır. Evlənir oynayır, evlənir yox, ələ keçirir. Məclislərdə əl çəkmir, yazır, səndən xoşum gəlir, şeir göndərir. Nəticədə ələ gedir və 20 yaşında 1930-cu illərdə çox çəvikdən, can atmaqdan, səylərdən sonra çap olur. Bu böyük hadisə olur. Bir neçə il bu evlilik davam edir. Deməli, o ilə yekunlaşır ki, Danimarkada geniş oxucu kütləsinə bu düşünülmüş məqsədyönlü evlilik onu çatdırır. Bir qadın təsəvvür edir, hani kasıb, məhrumiyyətlərlə dolu bir ailədə yaşayır, qarşısına qoyub ki, mən yazmalıyam, mən çap olmalıyam. O da yazmaq niyə görə? Çünki yazmaq depressiyadan, sənə başa düşməyən ata-anadan, sıxılmadan uzaq olmaq üçün bir vasitədir. Bir otağıma çəkilirdim, yazırdım, həmişə də arzu edirdim ki, mənim elə bir klub olsun ki, heç kimin məhv olmayacağı bir künc götürümüz var. İşə düşsün, bərək, qələmim olsun, mən yazım. Məşhur nümunə var da, bilirsən, Virginia Woolf'un kitabı var. Özünə aid bir otaqda, o bir simvol kimi verir ki, qadınların müstəqil, özünə aid bir yaradıcılıq küncünün olması. Özümə aid olsa olsa, öz yaradıcılığıma məşğul ola bilir. Virginia Woolf'un o xəttə burada da keçir ki, özümə aid olan bir künc olsun, yazın və çap olunur. Bunun üçün çap olunmaq əl çatmaz bir şeydir. Burada bir cümlə keçir, bir Danimarkalı məktəblinin Amerikaya tətilə getməsinə bənzəyirdi. Yəni, o qədər əl çatmaz. O qədər əl çatmaz idi. Və bu, Rigoyevlə evlilik sayəsində çap elə öz əsərini. Evlilik bu uzun çəkmir, o artıq istədiyini alandan sonra təbii ki, uşaqlara da olmur, ayrılırlar. İkinci, artıq daha sanmalı redaktor yox, naşir. Burada bir haşiyə çıxın, 73-74 evində önümündən bir müddət qabaq evində bir müsahibə verir. Jurnalist soruşur ki, 4 evlilik, hər birində də açıq-aşkar məqsədyönlülük sezilir, açıq-aşkar sizin nəyəsə görə əllərinizi seçməyiniz seçilir. Bəs hiss eləmirdərlər biz. Onu yaxşı düşünülmüş və hiləgərliklə ötürülmüş taktika strategiya hesab edir. Və mən onu elə gizlədirdim, onu heç kim bilmirdi. Ayaqda qalmalıydım, çap olunmalıydım, kasıblığın başına atmalıydım. Üçüncü hissədən bilirsən, çox qəmgin notlar üzərində. Qəmgin notlar üzərində. 78-ci ildə Cərəkədə intihar edir, axırda Tobe Dickerson həblər atır. Məsələn, 4-cü zəhvdən sonra. 4-cü zəhvdən sonra ki, və 59 yaşında. 4-cü evdə həkim var. Orada məqsəd odur ki, bu artıq kifayət qədər məşhurlaşandan sonra bir dərmana abidəsi olur. Bu dərman olan yuxu gətirib rahatladır və əsərlərində belə bilir. Bir anlıq sanki öz qüvvəmlər üstüdür. Artıq qüvvə gəlirdi, mənə bütün qəm-qüssəni unudurdum və həyatımı belə davam etməsini istəyirdi. Bu da çox çətin tapılırdı, ancaq apteklərdə satılırdı. Və bu ziyafətlərin birində bir həkimlə tanışır. Bu həkim ona bir dəfə, iki dəfə bunu yazıb deyə bilir və sırf həmin dərmanı maneəsiz əl çatanlığını təmin etmək üçün həmin kişiyə ərə gedir. Və həmin kişi də demək olar ki, bunu məhv edir. Bu kitabda o çox qəmli notlarla yazılıb, o hər bir şey heç nəyə gizlətməyəm. Amma 4-cü evliliyində xilas edildilər Tobe Dickersonu və 30 kiloya düşmüş, yazma qabiliyyətini itirmiş, ətraf aləmdən təcrid olmuş, insanlıq keyfiyyətlərindən məhrum olmaq üzrə olan bir insanı 4-cü evliliyində bir nəfər jurnalist kişi deməli xilas edib əri. Onun da uşağı olur. Bu kitabın sonunda da ona minnətdarlıq bildirir. Məsələn, 5 yaşlı uşağın üslubunda yazıb. Nəyə görə yazıb? Stilistik bir əhəmiyyəti var. O, deməli, əslində artıq kamilləşmiş yazmağın nə olduğunu bilən usta bir yazıçının keçmişə baxıb, onu təzədən rekonstruksiya elədiyi bir üslubdur. Bugün ona avtofiksiya deyil. Avtofiksiya, avtobioqrafiya ilə bədii ədəbiyyatın sintezində, sərhəddində olan bir şeydir. Bu, nə memar deyil, nə də tam mənası ilə təxəyyül məhsul olan bədii ədəbiyyat nümunəsidir. Avtofiksiya bax budur da, yəni romanın, əsərin qəhrəmanı, müəllifi necə olur? Öz adı ilə, öz bütün biografiyasındakı
əksər adamların bildiyi məqamlar var. Amma o məqamlar, bizim əsərdə oxuduğumuz məqamlar birəbir onun həyatıdır. O, sonradan ona müəyyən müdaxilələr edib, yəni, prinsipcə, özünü bədii əsərin qəhrəmanı edir. Özünün nə bir bədii əks izini yaradır. O mənada, yəni, əsərin üsulu, nəyə görə bunu demək istəyirəm? Biraz bəzən ənənəvi, nə bilim, köhnə Nikolo Boalonun poeziyası kitabından qalma köhnə gülüş meyarına deyirlər ki, məsələn, orada uşaq-uşaq kimi tanışmalıdır, nə kral kimi danışmalıdır. Elə bir məqam ola bilər ki, yəni, bu tipli əsərlərdə məqsəd yönlü bu cür qurulması ona gətirib çıxada bilər ki, məsələn, 5 yaşında uşağın əhvalası yazır, amma onu kamil bir adamın poetik dili ilə müəyyən bir strateji, belə deyək də, müəllif oyunları da edir, nə mənada? Bəzən birinci şəxslə təşkil, üçüncü şəxslə təşkil arasında gedib gəlir. Tam birinci şəxs elə bilir onu, bu onu xilas edir. Bəzən kənara çəkilir, deyişir, onda o da 5 yaşın maydı. Bəzən amma girir o 5 yaşında uşağın çərçivəsi olur. İsmet, Vidyosyoxdan danışmışdıq. Biz izləyicilərimizə tanışdıq ilk işimizdə. Orada da autofiction var. Ümumiyyətlə, demək olar ki, xüsusilə Skandinav ədəbiyyatında olan əksəriyyətini həmin o autofiction, fiksiya çətirinin altına yığmaq olar. Karl Ove Knausgaard, o da ona aiddir. Vidyosyox da ona aiddir. Hətta məsələn, sonuncu Nobel mükafatı laureatı Andy Erno, ona da autofiksiya ədəbiyyatına aid edilir. Bəlkə də gələn dəfələrdə bir danışarıq onu, mən istəyirəm onu danışım, onun böyük ləzzətlə oxumuşdum. Mənim onun mübarizə seriyasını. Karl Ove Knausgaard məsələn özü deyir ki, mən Herman Melville'in Moby Dick əsəri kimi belə tamamilə bədii ədəbiyyat nümunəsi olan bir əsər yazmaq arzusundayım. Amma yazdım mənim mübarizəm kimi. Belə kelimətlərlə dolu bir şey oldu. Əslində bir insanların bunu sevməyə mənə o qədər də xoş gəlir. Nəyə görə? Sanki özümü öz məhrəmimə pusulmuş kimi hiss edirəm. Mən tam başqa şey yazmaq istəyirəm. Bu qəribə şəkildə Skandinav ədəbiyyatı ilə, Danimarka ədəbiyyatı ilə, deməli, Norveç ədəbiyyatının bu son dövrlərdə bu dünyada belə tanınması üzərində bu tendensiya dünyada təzədən aktuallaşdı. İsmet, Karl Ove Knausgaard sən desən sevimli yazar. Xoşlayırsan. Ondan bir stat gətirim var deməli. Bu sahibələrin birində Karl Ove Knausgaard deyir ki, New York Times müsahibəsində ilkindən ilhamlandınız. Səncə kim adını seçir? Tabii detektivsə, daha necə deyirlər, yığcam yazır. Məsələn, 3 əsəri bu edir. Bəli, 3 əsəri. Amma bu Knausgaardın bir kitabı qoyur. Həcm məsələsində fərqlər var. Amma hər halda yenə deyirəm, bu tendensiyanın özü çox maraqlı bir tendensiyadır. Məsələn, ötən əsrin 20-ci əsr əvvəllərində Thomas Eliot'un, Ezra Pound'un və s. ortaya atdıqları poetik impersonal şəxsiləşməyə, şəxsi həyatı maksimum dərəcədə gizlətməlisən olmalıdır. Sən öz həyatınla bağlı heç nə deyirsən. Şəxsi həyatla bağlı bir şey yox. Bu əsrin də o əvvəlində indi tam əks bir tendensiya birdən aktuallaşır. Burada da təzədən öz şəxsi həyatını birbaşa belə açıq, sanki bütün belə sirlərini faş eləmək tendensiyası üzə çıxmağa başlamaq. Burada mənə gəlir məqamda var. Bu biraz da bizim əsrin sosial şəbəkələr əsri olması ilə bunu bağlayırlar tədqiqatçılar. Sosial şəbəkə TikTok, Facebook, xüsusilə məsələn o vizual tərəfləri, Instagram nədir? Sən özün bilə-bilə şuurlu şəkildə hər gün həyatının hansı hissəsinin adamlara göstərirsən. İsmet, biz indi Tove Ditlevsenin, Danimarka yazarı Tove Ditlevsenin Alatoran nəşriyyatında çıxan Könadin trilogiyasından danışdıq. Azərbaycan oxucusu hansı məqamlarına görə məhz bu kitabı seçməlidir səncə? Birincisi ona görə ki, artıq Penguin klassiksi bunu çap edib və haqqında dünyanın ən mötəbər rəy yazanları, New York Times, hansı peşəkarlar rəy veriblər. Bu mənada yəni artıq klassik olmağı, modern klassik olmağı, yenidən kəşf olunmuş bir modern klassik olmağı artıq təsdiqlənib. Oxun repertuarlarından bunu sağ bilənlər, əgər bu tipli ədəbiyyatların meyilləri varsa. İkincisi mənə gəlir ki, son dövr dünyada aydın məsələdir ki, qadın azadlıqları, feminizm, qadınların özünü ifadə imkanları, o ifadə imkanlarını axtarması ən dəbdə olan, ən trenddə olan mövzudur. Belə bir istedadlı bir, həm özdə şair olan, bu cür çətinliklərdən keçmiş, öz həyatını bütün çılpaqlığı ilə yaza bilər, cəsarətlə yaza bilər, atası, anası. Həyat yoldaşları haqqında, məsələn, sənin də dediyin o fakt özü maraqlıdır ki, özü bunu gizlətmir, demir ki, yox, elə deyirdi, siz onu elə yazırsınız. Bunun strateji olmasını tam mənası ilə özünün çılpaqlığı ilə insanların qabağa təqdim etməkdə qorxmayan bir qadının təcrübəsini oxumaq mənə elə bir və təbii ki, bədii cəhətdən də şair prozası deyilən bir ifadə var. Şair küçlükdədir. Məsələn, Vidyosyoxda daha sosioloji, daha fəlsəfidir sanki düşüncənin tipi. Amma bu başlayan kimi Tove Ditlevseni görsən şair təbliğidir. Sonda icazə versən, deməli bir abzas istəyərdim oxuyam. Mən oxuyacağım abzas ilk kitabdadır. Uşaqlıqdan. Uşaqlıq dövrü tabut kimi uzun və dardır. Sən isə oradan öz başına çıxa bilməzsən. Uşaqlıq dövrü hər zaman orada olur və hər kəs ona gözəl,
Lüvikin dovşan dodağı kimi görə bilər. Eyni sözləri gözəl Lili haqqında da demək olar. O elə çirkindir ki, sən onun anasının necə olmasını təsəvvür edə bilmərsən. Uşaqlıq çirkin, bəxtsiz, hər şeydən məhvubla yaşana bilər. Amma sən uşaqlıqda bunu yaxa qurtara bilmirsən. O sənə pis qoxu kimi yapışıb qalır. Sən bunu başqa uşaqlarda da müşahidə edirsən. Hər bir uşaqlıqda bunun öz qoxusu var. Həmin qoxu sənin ömrün boyu izləyir. Sən özünü tanıyırsan. Bəzən qorxursan ki, bu başqalarından da gələ bilər. Uşaqlıq dövrü kömür, külüyü verən başqa bir qızın yanında dayanmışsan. Sanki söhbət edirsən. Və birdən o geri addım atır. Çünki sənin uşaqlıq dövründən gələn pis qoxunu duya bilir. Gizli-gizli uşaqlıq dövrlərinin içəridə gizlədən böyükləri müşahidə edirsən. Bu dövr güvənin yeyib deşiklər açdığı, artıq heç kimin haqqında düşünmədiyi faydasız, cırıq-cırıq olan limdaş palas kimidir. Yalnız onlara baxmaqla uşaqlıq dövrlərinin olduğunu deyə bilməzsən. Eyni zaman simalarda, qoxularda, cəzalarda həmin dövr səndə qəbrə kimi yaşayır. Hər şey uşaqlıqda başlayır. O da məncə sənin tərcüməndə çıxacaq yaxınlarda. Marike, Lucas Reynolds'ın Discomfort of Evening'də axşamın narahatlığı, axşamın narahatlığı demək olar. Məsələn, orada da o mühit təsvir elədiyi belə əyalət mühitinin elə başlığı da çıxıb da diskomfortdur. Məsələn, Tove Ditlevsəndə də mən həm də o bütün şey diskomfortdur. Ev diskomfortdur, uşaqlıq diskomfortdur, küçə təhlükəli bir diskomfortdur. Gerçəkliklə sənin aranda, sənin arzuların arasında mütləq bir konflikt var və bu konflikti necəsə aşmalısan ki, sağ qalsan və özünü ifadə edəsən. Həm də bizim axı Danimarka, Norveç, İsveç qadın-kişi bərabərliyi olan, gender bərabərliyi olan, qadınların cəmiyyətdə kifayət qədər möhkəm səslərin olduğu bir cəmiyyət kimi təsəvvürə gətirir. Amma demək ki, 40 il 50 il bundan qabaq hər şey fərqliymiş. Yox, o hər yerdə problemlər hər yerdə var ki, ədəbiyyat var. Nə qədər ki, insan var idi, insan içində narahatlıq var, insan içərisində dəyişməsi istədiyi bir şey var. Özünü ifadə imkanları ilə bağlı o həmişə ədəbiyyat olur və onu ifadə edir. Yəni məsələ əslində bütün sosial problemlərin həll olub həll olmamağı ilə bağlı deyil. Təhsil onunla bağlıdır. Tove Ditlevsən, çətin vəziyyətdə Tove Ditlevsən yanır. Amma indi normal məsələn cəmiyyətdə yenə klass. Ümid edirəm ki, qismət oxuculara Danimarka ədəbiyyatının şedevri hesabından, özləri belə hesabından, şah əsəri hesabından ilk 5-likdə kitab kimi, ilk 3-lükdə isə hər zaman hər yerdə sıralamada gələn Tove Ditlevsəni tanıda bilir. Yazmağa başlayan müəlliflər də belədən olur zaman mənə sual verirlər ki, hardan başlayacağımı bilmirəm, nə yazacağımı bilmirəm və bu qəribə narahatçılıq onu özünə aid olmayan mövzuları axtarmağa niyətləyir. Amma məsələn, bu təcrübə göstərir ki, çox sadə şeydən başlaya bilərsən. Uşaqlıqdan başlayıb, öz uşaqlığından başlaya bilərsən. O bir şərtlə keçərək onu olduğu kimi yazırsan. Cəsarət tədarətli yazırsan. Olduğu kimi deyəndə mən də realism yazıram. Yəni, mümkün qədər haqqını verərək cəsarətlə yazırsan. Gələn səfər nədə danışaq? Gələn səfər, qismət, məncə gələn səfər danışaq Norveçdə gənc yazar necə dolanır. Ola bilər. O məsələ maraqlıdır. Mən Norveçdə gənc yazar necə dolanır? Bir elə o olar. Bir də havalar düzəlib baxarıq. Havaların düzəlməyi ilə gələn tendensiyalara. Söhbətimizi burada yekunlaşdıraq. Sağ ol.